Gəlin başlayaq. Uşaqlar, deməli, burada məsələ nədir? E, bu limitdə, limitdə. Bu sizə düşəcək olan limitdir. Yəni ardıcıllığın limiti var, funksiyanın limiti var. Funksiyanın limiti daha geniş və biraz ardıcılığın limitindən çətindir. Yəni sizə düşəsi olan çox asandır. Deməli, qayda nədir? N sonsuzluğa yaxınlaşırsa, ən son sutaya yaxınlaşırsa. Bu tip suallarda uşaqları ən böyük dərəcəyə bölürsən. Yəni ıı, bu tip suallarda ya hər tərəfi n-ə bölürsən, ya hər tərəfi n kvadratə bölürsən. Yəni ən böyük dərəcəyə bölürsən. Burada indi kökün altı olduğuna görə mən sürəti də məxrəci də böləcəm n-ə. n-ə böləndə bu n kökün altına keçəndə nə olur? n kökün altına keçəndə artıq n kvadrat olur da, kökün altına keçəndə kvadrat qalxmır. Ona görə kökün altına keçdirsə hər tərəfi n kvadratə böləcəm. 5n kvadrat bölən kvadrat 3 bölünsün n kvadrat. Bu yanda da 6 bölən. Eləcə də burada da 45 n kvadrat bölən kvadrat - 3 bölən kvadrat + 5 bölən. Bunu da sadələşdirəndə görün nə olur? Sadələşdirəndə burda kvadratlar getdi. Qaldı kök altında 5 + 3/n2 6/n. Burda da qaldı 45 - 3/n2 + 5/n. Uşaqlar bilməlisiniz ki, bilməlisiniz ki, ədədi sonsuzluğa böləndə sıfıra yaxınlaşır. Bax məsələn burda N-i yerinə aparıb sonsuzluq yazsaz. N-i yerinə sonsuzluq yazsaq 3-ü sonsuzluğa böləndə bu 0-a yaxınlaşır. 6-nı sonsuzluğa böləndə 0-a yaxınlaşır. 3-ü sonsuzluğa böləndə 0-a yaxınlaşır. 5-i sonsuzluğa böləndə 0-a yaxınlaşır. Başa düşdünüz? Çünki ədədi 0-a böləndə limit mənada 0-a yaxınlaşır. Çünki məsələn düşünün də bir şeyi 1 var 5 yerə böləsən, 1 var 100 yerə, 1 var milyon yerə. Məsələn kitab əlinizdə məsələn kitab var. Kitabı 2 yerə bölsən 2 hissə ayrılır. 100 yerə bölsən xırda-xırda hissələr olur. Yəni onu milyon milyon sonsuzluğuna deməyib bilinmir də milyon, 10 milyon, 100 milyon, milyard getdi də üzünə. Yəni o qədər bölür ki, hissələrə yoxa çıxır. Sıfıra yaxınlaş, yəni limitin mənasıyla yaxınlaşma deməkdir. O qədər bölürsən ki, sıfıra yaxınlaşır. Düzdür, konkret sıfır olmasa belə yaxınlaşır da limit mənasında sıfıra yaxınlaşır. Ona görə ədəd bölünsün sonsuzluq sıfır deməkdir uşaqlar. Ədəd bölünsün. Ədəd bölünsün sonsuzluq bərabər 0 olur. Ədəd bölünsün sonsuzluq 0 olur. İndi burada nə qaldı və salam? Burada qaldı e, burada qaldı kök 5 aşağıda da qaldı kök 45. Burada kök altında 45də 5 Quda 9/1 3/1 olur da bu. 3/1. Vsü. Başa düşdünüz? Bu şəkildə. Məsələn, burada bu laf asaqtdır. Yəni elə faktiki bu real görsənir. Real görsənir ki n-in yerinə sonsuzluq qoyanda elə birbaşa görsənir şifahi Aparıb burada n-in yerinə sonsuzluq qoyanda, deməli 5 böl sonsuzluq ədədi sonsuzluğa böləndə sıfıra gedir, yerdə qaldı 3. Görün nə rahat, bu şəkildə. Ədədi sonsuzluğa böləndə sıfıra gedir də. Məsələn burada bu da elə onun bir taya 1/n, n sonsuzluqdur. Ədədi sonsuzluğa böləndə sıfıra gedir. Yerdə qaldı 1. Burda, ha, hə, bu biraz digərlərindən fərqlidir. Bir balaca fərqi var. Bir balaca o bir sillərdən çətindir, amma indi qaydasını deyəcəm, heç də çətin olmayacaq. Uşaqlar, bu cür köklü misallarda qoşmasına vurursunuz, qoşmasına. Yəni kök altında n kvadrat + n - n var. Bunun qoşması nədir? Bunun plusu qoşmasıdır da. Yəni n kvadrat + n + n. Yəni bu -n idi, +n-ə vuruq bölürsə İndi gör nə olacaq. Sürətdə nə olacaq ki burda? Sürətdə olacaq. Yəni bu müxtəsər vurma düsturunda eyni ifadənin fərqin cəminə vuranda birincinin kvadratı, yəni kök altında n kvadrat plus n-in kvadratı, bu n kvadrat plus n - ikincinin kvadratı, n-in kvadratı. Yəni bunlar getdi, qaldı n məxrəcdə olduğu kimi. İndi bu da bəyəfqı kimi hər tərəfi n-ə böləcəksən. Hər tərəfi n-ə bölürsən, o birinci yazdığım kimi. Hər tərəfi n-ə böləndə sürətdə olacaq n/n. Məxrəcdə də uşaqlar, n-ə böləndə bu kökün altına keçəndə kvadrat kimi keçir də artıq. l kökün altına keçəndə kvadrat kimi keçir. Yəni. Onda bunlar getdi, oldu limit n yaxınlaşır sonsuzluğa 1. Burda da bunlar getdi. E, bu kvadratdır. 1 + 1 böləyin + 1. İndi bax 1/n n-in yerinə sonsuzluq qoyanda bu sıfıra gedir. Surətdə 1 qaldı, məxrəzdə isə burda kökün altında 1 qaldı, bir dənə də burda 1 qaldı. 1/2 oldu. Yəni bu köklə olanda qoşmasına vurub bölməlisiz. Kök 6 ifadə ilə bağlı olanda Məsələn burada, burada da n-ə bölürsən. Yəni standartdır, qayda standartdır. Yəni sonsuzluğa yaxınlaşanda n-ə bölürsən. İndi şifahi də bunu deyə bilərəm. Prosta özüm yazıram ki, elə qoy yaxşı öyrənəsiz. Bax n-ə bölürəm. Yəni sürətdə də bütün ifadələri n-ə böldüm. Məxrəcdə də n-ə böləndə bu kökün 6-dır deyənə, n-ə böləndə kökün içərisinə keçirdəndə kvadrat kimi keçir. Bununla bu getdi, bununla bu getdi, yerdə qaldı. Limit n yaxınlaşır sonsuzluğa Burda nə qaldı? 3 - 1/n. Burda da qaldı 1 + 3/n kvadrat. Hə dedik ki, n-i yerinə sonsuzluğu qoyanda ədəd bölünsüzlük sıfıra gedir də. Hə burda 3 qaldı, burda 1 qaldı. 3-ü də 1-ə böləndə 3. Burda nə olacaq? Bu da elə şifahi elə şifahidir. n-ə böləndə nə olar? Şifahi deyəcəm. 2n-i n-ə böləndə 2 olur. 3-ü n-ə böləndə 3/n böl elə olur. 5-i n-ə böləndə 5 olur, 1-i n-ə böləndə 1/n böl olur. İndi mə n-dir, n-in yerinə sonsuzluq qoyanda ədəd böl sonsuzluq 0-a gedir, qaldı 5-də 2. Bu qədər bəsit. Burda yenə də həmin qayda. Hər tərəfi n-ə bölürsən. n-i n-ə böləndə 1, 2020-ni n-ə böləndə 2020 böləyim. Burada da 1 - 2020 böləyim. Yenə deyirəm e n-in yerinə sonsuzluq qoyanda ədədi sonsuzluğa böləndə 0, ədədi sonsuzluq nöqtə 0. 1 qaldı sürətdə məxrəcdə 1 oldu. Ha, hə, indi burada uşaqlar ümumiyyətlə həmişə ən böyük dərəcəyə bölmək lazımdır. Yadınızda saxlayın. Həmişə ən böyük dərəcəyə bölməlisiniz. Dərəcə ən böyük hansıdır? Burada məsələn ən böyük dərəcə nəcisdir? n üstü 4-dür. Ona görə n üstü 4-ə bölürsən hər tərəfi. Ən böyük dərəcə hansıdsa ona olacak. İndi bak burada n kvadratına getdi kaldı 3 böl n kvadrat. 3 böl n kvadrat. Burada 2 böl n üstü 4. Burada ise kaldı 1 plus Indi yani İndi kulak Fikir ver. N'i yerine sonsuzluk koyanda bu olur. 3 böl sonsuzluk. sıfıra gedir, bu da sıfıra gedir. Deməli sürət sıfır olduysa cavab da sıfırdır, da? Sürət sıfır olduysa cavab da sıfırdır. Sıfırı nəyə bölsən sıfır eləmir. Yəni ən böyük dərəcəyə bölmək lazımdır. Ən böyük dərəcə. Məsələn, burada da yenə ən böyük dərəcəyə bölürsən. Elə şifahı deyəcəm ki, ən böyük dərəcə burada n-in kubu deyil. 2n-in kvadratının n-in kubuna böləndə e, indi bir dənə də qayda deyəcəm sizə. Uşaqlar, həmişə, heç belə şifahi deyirəm sizə bunu. Əgər məxrəcin dərəcəsi sürətin dərəcəsindən böyükdürsə cavab 0-dır. Qısa konkret. Məxrəcin məxrəcin dərəcəsi dərəcəsi sürətin dərəcəsindən böyükdürsə böyük bünsə limit 0-dır. Ha bu şəkildə sualdır. Aha. Deməli məxrəcin dərəcəsi sürətin dərəcəsindən böyükdürsə limit 0-dır. Yəni çox sadə bir şeydir. Bəli, yəni düşməyi sizə sərf eləyir ki, düşsün bu sual. Burada eee Hətta beləncik suallarda ipucu verim sizə. Bunun daha qısa, yəni məsələn bunun qaydasını deyim sizə. Dərəcələr eyni olanda, yəni məsələn eyni deyəndə yuxarıda da ən böyük dərəcə kvadratı, aşağıda da ən böyük dərəcə kvadratı. Uşaqlar ən böyük dərəcələrin əmsalları nisbətini götürürsüz. Yəni düzdür, o bəxdidim qayda burada da keçərlidir. Məsələn ən böyük dərəcə n-in kvadratıdır. Hər tərəfi n-in kvadratına bölsən. Yəni ən böyük dərəcənin əmsalları nisbəti dərəcələr bərabər olanda da bu yuxarıda da dərəcə kvadratda aşağıda da ən böyük dərəcənin həmsalar nisbəti bu burada ən böyük dərəcə n kvadratda bunun əmsalı -7 idi. Burada da ən böyük dərəcə n kvadratda bunun əmsalı 1 idi. 7 Yet, -7 bilməyib 7. Gördünüz? Və yəqin ki o bəyxçi qayda ilə də ələsəsəz yenə həmin şeyə gəlib çıxacaqsınız da. Yəni yenə də burada məsələn ən böyük dərəcə n kvadratda n kvadratə böləndə 4 bölünsün kvadrat 6n/n kvadrat, 7n/n kvadrat, belə. Aşağıda da n kvadrat/n kvadrat 3n/n kvadrat 4/n kvadrat. kvadrat. Məsələn nə olur? Olacaq ıı, deməli bu 4/n kvadrat qalır. Burada olur 6/n, 1-i gedir ixtisar, burada da bunlar gedir, çıxı 7. Burada da n-lər gedir, qalır 1. +1/n gedir, qalır 3/n + 4/n². Ha indi bax ə, məxrəzdə dəyişən olanda bu sonsuzluğu yerinə qoyanda sıfıra gedir, bu da sıfıra gedir. Bu da sıfıra gedir, bu da sıfır. Surətdə -7 qaldı, məxrəzdə 1 qaldı. Yəni elə ona görə asim vəziyyətdə deyilir ki, dərəcələr eynidirsə surətdə də ən böyük dərəcənin əmsalı, məxrəzdə də ən böyük dərəcənin əmsalı götürülür. Məsələn burada dərəcələr eynidir. Yəni kubdur da burada. Ən böyük dərəcə kubdur da burada. Ən böyük dərəcəyə baxırıq da həmişə. Bunda sürətin ən böyük dərəcəsi n kubdur, əmsalı 7-dir. Məxrəzdə ən böyük dərəcə n kubdur, əmsalı 1-dir. 7-ni 1-ə böləndə 7. Burada isə uşaqlar, əgər beləncə çıxma varsa və hətta toplama varsa, ortaq məxrəc gətirin, sonra həll edin. n velos 3-də n kvadrat - n-i n+3-ə vurduqda -n kvadrat - 3-i bu da oldu n yaxınlaşır sonsuzluğa, n+3-də ular getdi, qaldı -3-ün. Hə bundan sonra yenə o bəxtçi söhbət hər tərəfi n-ə böləndə nə olacaq? Hər tərəfi n-ə böləndə burada -3 qalacaq, burada da qalacaq 1+3/n. Bu sonsuzluğa 3/ədədə böl, bölünsə sonsuzluq 0-a gedir, qaldı -3 burada, burada da 1 qaldı. -3-ü 1-ə böləndə -3. Yəni əvvəlcə ortaq məxrəc gətirdim, sonra həll edəcəm. Məsələn, sonra növbətələri nədir burada? Növbətələri məsəl bir baladı çətinləşmə suallar budur, məsələn, çətinləşdirib. Budur, sonra budur, qoy birinci addım ora hansın? Əslində elə də çətin deyil, ingil var çətindir. Yəni # böyük çətin deyil də. Sonra limitlərin toplamasıdır, çıxmasıdır. Adi qaydada həll olur uşaqlar. Bunları ata qoraq ki, tez bazar izah edək. Məsələn, burada. Məsələn, bu bu qədər bəs edir. Bunlara ehtiyac yoxdur. Vsü, so, bu qədər bəs edir. Bunlara da izahını versək qarda keçdi. Deməli, burada bax burada da gəlin əvvəlcə ortaq məxrəc yətirək. Ortaq məxrəc gətirəndə nə olacaq, uşaqlar? Deməli, 3n kvadrat + 1-də 6n + 7 - 3n-i 3n kvadratə vuranda -9n kvadrat - 3 bu da olacaq 3n kvadrat + 1-də -9n kvadrat + 6n - plusdır. Fikir ver. Bax, bayaqlar nə demişdim sizə? Dedim ki, bu tip olanda düz istəyirsiz hər tərəfi n-in kvadratına bölərsiz. Ya da ki, demə, dedim axı dərəcələr eyni olanda ən böyük dərəcələrin əmsallarının nisbətini götürsən. Yuxarıda ən böyük dərəcə n kvadratda əmsalı -9'dur. Aşağıda da ən böyük dərəcə n kvadratda əmsalı 3-dür. Cavabı verir -3. Küsu? Dördə get. Məsələ bit. Burda uşaqlar bax mənfi 1 üstü n standartdır da. Məsələn n-ə tək qiymət versən olacaq -1. Çünki -1 üstü məsələn 5 -1. n-ə cüt qiymət verəndə də müsbət 1 eləyir də. Başqa heç qiymət ala bilmir. Ya -1 alır ya müsbət 1 alır. Amma məxrəc sonsuzluq qoysam, sonsuzluq. Hə surət elə bil ya 1 olur ya -1 olur. Məxrəci sonsuzluqdur. Təbii ki, ədədi də sonsuzluğa böləndə sıfıra gedir. Yerdə qaldı 5. Ədədi sonsuzluğa böləndə 0, yerdə qaldı 5. Burda o bəyxçi söhbətdəndir. Bax, kök6 ifadə - ədəd və yaxud da ədəd - kök6 ifadə. Bu tiplərdə qoşma. Bu tiplərdə qoş. Məsələn, 3n - kök altında 9n kvadrat - 8n + 2-dir bunun qoşması 3n + kök altında 9n2 - 8 + 2 düzdür? qoşması da plus ona plus e 9n2 - 8 + 2. Uşaqlar indi vax sürətdə müxtəsər ə, vurma düsturuna görə ə, eyni ifadənin fərqinin cəminə vuranda birincinin kvadratı 3n-in kvadratı 9n kvadrat 9n kvadrat c kökü də birbinə vuranda kök itir aradan çıx 9n kvadrat + 8-in -2 bu 9n kvadratlar getdi sürətdə qaldı 8-in -2 məxrəzdə də bu İndi hər tərəfi n-ə böləcəksən. Hər tərəfi n-ə böləndə elə şifahi yazıram. Gör nə olur? Surətdə 8n-i n-ə böləndə 8 eləyir, 2-ni n-ə böləndə 2/n bölə eləyir. Aşağıda da 3n-i n-ə böləndə 3 eləyir. 9n en kvadratın n-ə böləndə, kökün altının n-ə böləndə, kök 6 ifadən n-ə böləndə o kökün altına keçirdəndə kvadrat kimi keçir axı. Elə beləki n kvadratə bölürsən də, belədir. Onda olacaq 9 sıx 8/n + 2/n kvadrat. Burada da ədəd böl sonsuzluq sıfıra gedir, sıfıra gedir, sıfıra gedir. Yuxarıda 8 qaldı. Aşağıda isə burada 3 var. Bu da kök altda 900-də də 3 deməkdir. O da olur 6 da 8. 2-yə də böləndə 3/4. Cavab. Yəni bu tip olanda, yəni ədəd çıxılsın kök və ya hətta kök çıx ədəd, qoşmaq da bular. Burda elə hər tərəfi n-ə bölürsən, standart hər tərəfi n-ə bölürsən. Məxrəcdə n-ə böləndə bax. 5n bölən 2 bölən. Yuxarıda da n-ə böləndə bu kökün altı olduğuna görə artıq bu kvadrat kimi, kökün altına keçəndə kvadrat kimi keçir. 4n kvadrat bölən n kvadrat. 3n/n kvadrat + 1/n kvadrat. Ha hə, burada da nə olacaq? Eee, məxrəcdə 5n-i n-ə böləndə 5-2 bölən. Yuxarıda da olacaq n kvadratlar gedir. 4-3 bölən + 1/n kvadrat. Ha hə, bu ədədi sonsuzluq n-in yerinə sonsuzluq qoyanda, ədəd sonsuzluğa böləndə 0, bu da 0, bu da 0. Yuxarıda kök altda 4 qaldı, o 2 idi. Yer aşağıda 5 qaldı, oldu 5/2. Səhra. Burda uşaqlar, burada da ortaq məxrəc, yəni ümiyyətlə çıxma olanda, toplama olanda ortaq məxrəc yaxşıdır ki, o ortaq məxrəcdən sonra nə qədər şey aydınlaşır. Ortaq məxrəc gətirirəm. 6 * 4^n + 1. Burada sadə diqqətli olmaq lazımdır. Bu 2^n + 1 2 * 2^n deməkdir, də? İndi bu 2 * 2^n-i 3 * 2^n-ə vuranda, içini 3-ə vuranda eləyir 6, 2^n-i də 2^n-ə vuranda 4^n eləyir, də? Yəni 2 üstü n-in kvadratı o da 4 üstü n demədi. Bunu da 1-ə vuranda eləyəcək elə 3 - 2 vur 2 üstü n. Onda bunlar getdi, bundan bu getdi. Yekündə qaldı e, yuxarıda qaldı 1 - 2 vur 2 üstü n. Aşağıda da qaldı 3 vur 2 üstü n + 1. Bu dəfə isə uşaqlar hər tərəfi 2 üstü n-ə böləcəyik. Çünki yuxarıda 2 üstü n var axı, 2 üstü n-ə böləcəyik hər tərəfi. 3 vur 2 üstü n, bölürəm 2 üstü n-ə. Aha. Burda da olacaq limit n yaxınlaşır sonsuzluq. Bax, yenə də 2 üstü n elə bu n-in yerinə sonsuzluq qoyanda bura sonsuzluq eləyir də, 1 bölünsüzluq 0. Bunlar ixtisar getdi, sürətdən -2 qaldı. Burda da bunlar bu getdi 3 qaldı. Bu da 1 bölünsünə 0 oldu -3-lük. Bu şəkildir. Yəni əvvəlcə ortaq məxrəc gətirdin. Sonra o şəkildir. Uşaqlar burda çox asandır. Yəni limitin çıxması bu ən asandır. Bu şifahi sualdır. Burda elə bir limiti ayrı-ayrı yaza bilirsiniz. Yəni qaydası var ki, ayrı-ayrılıqda yazmaq olur. Ayrı-ayrılıqda. Yəni toplamasının, limitin toplamasında, çıxmasında vurmasın bölməsində ayrı-ayrı yaza bilərsən. Hətta burada 5 qabağa da keçir. Qabağa da keçir. 2 qabağa da keçir. Və sə, gətir yerinə qoy. Deməli limit xn-i neçə verib? 3 verib. Bunun yerinə 3 qoyanda 5 * 3 = 15. Bunda yerinə nə verib? 1 verib. 2 * 1-in 2 = 13 elə. Yəni çıxmasında da ayıra bilirsən, vurmasında ayıra bilirsən, toplamasında ayıra bilirsən. Məsələn burada Ət soxasan, yeni olacaq limit ayırırsan. E, Ən yaxınlaşır sonsuzluq. 2x-in sonra da limit en yaxınlaşır sonsuzluq, 4y-in. Ha burda 2 qabağa keçir. Burda da 4 qabağa keçir. Limitdə logarif mənə Sonda gətirib yerinə qoyursan. Yəni limit XN neçədir? 1d 21n2. YN neçədir? 3d 34n12 14. Burda hər tərəfi yenə n-ə bölürsən. n-ə bölürsən, standart qayda. 4n-i n-ə bölürəm, 3-ü də n-ə bölürəm. Bu dəfə isə 3-cü dərəcə olduğuna görə n-ə böləndə nə olacaq? n-ə böləndə artıq kub kimi kökün altına keçə dədi 3-cü dərəcədə axı. Kökün altına keçəndə kub kimi keçir kökün altına. Sökdülədi. Görürsüz nə qədər sadə bir şeydir. Bu da oldu. Aşağıda oldu 4 + 3b-nin yuxarıda da oldu bu n-lər getdi 3-cü dərəcədən 8 + 2 böl n kvadrat - 1 böl n. Kvadrat. İndi yenə də həmin qayda, ədəd böl sonsuzluq 0, ədəd böl sonsuzluq 0. 3-cü dərəcədən 8-dən nə çıxır? 3-cü dərəcədən 8-dən 2 çıxır. Burada da 4 qalıb, oldu 2/1. Cavab 2-dir. Burada bunun belə göstərməyinə baxmayın, çox asandır. Yəni 1/5 üstə n nə deməkdir? 1 üstü n onsuz da 1 deməkdir. 1'in üstü istir milyon olsun. Bir demeydi. 5 üstü n'de 5 üstü n'de. Bu birisi tarafı her tarafı n'e bölende. 6 n'i n'e bölende 6, 6 olur. Kök 6 ifadəni de n'e bölende bu n kökün e altına kvadrat kimi kesir. 4 n kvadratı e n kvadrata e bölende 4 çı e 4, 4 kalır. Bu da da belə. Onda. Uşaklar 5 üstü n ne demeydi? n'in yerine sonsuzluk koyanda 5 üstü sonsuzluk. Sonsuzluk demeydi. Ədəd böyle sonsuzluk sıfıra gelir. Bu da sıbəy gedir. Burada 6 qalır. Kök altda 4-dən də 2 çıxır. Tema eynidir. Yəni nə qədər çətin versə də qaydası eynidir. Məsələn, burada soxu ona elə bilər ki, çətin gələ bilər. Halbuki heç də çətin bir şey yoxdur. Adi bildiyiniz sualdır. Yəni burada bu birinci olduğu kimi qalsın. Uşağlar burada bu 3-2-nin kvadrat var ha. Burda mənfini qabağa çıxardanda nə olacaq? Olacaq 2n kvadrat - 3. Həmin o qabağa çıxan mənfi gəlir bu misalın mənfisinə dəyər olur plus. 2n kvadrat - 3də 5n kvadrat - n kub. Buna da ortaq məxrəc gətirəndə nə olacaq? Ortak məxrəc gətirəndə olacaq 2n kvadrat - 3də n kub üçün plus 5n kvadrat - n kub. Və so n kublar getdi. Yekunda qaldı. Müsbət 5 in kvadrat minus 3 in, aşağıda da 2n kvadrat minus 3. Axı demişdim ki, dərəcələr eyni olanda yuxarıdakı ən böyük dərəcənin əmsalı, aşağıdakı ən böyük dərəcənin əmsalı 2-yə bölürsən. Bəs o? 2.5 cavab. Elə. Burda məsələn buradan məsələn. N sonsuzluğa gedir. N sonsuzluğa gedir. Uşaqlar, bir dəqiqə. N sonsuzluğa gedir. Bax, 1/3 + 2 böl sonsuzluq. Bax, sonsuzluğu burada yerinə qoyanda 2-ni sonsuzluğa bölmək bu 0-a gedir. Qalır 1/3 üs ən. 1/3 üs ən də, də endə, elə 3 üs ən-də 1 deməkdir. Burda da təzədən gətirib n-in yerinə sonsuzluq qoysaq, bu da sıfıra gedir də. Düz elədik də. Bəli. Düz elədik. Yəni burada 2 n məxrəzdə də 2 böl sonsuzluq sıfıra getdi. Qaldı 1/3 üstü n. Ha hə, bu da 3 üstü n-də 1 idi də. Yenə də 3 üstü n n-in yerinə sonsuzluq qoyanda məxrəc sonsuzluq elə 1 böl sonsuzluq sıfıra getdi də yenə. Burda bu surət düsturdur da. 1-dən n-ə qədər ədədlərin cəm düsturu necədir? Birinci həddən sonuncu hədd toplanır, bölür 2-yə vurulur sayına. Qayda belə idi, da. Birinci həddən sonuncu hədd bu silsilətdə 1-dən n-ə qədər ədədlərin həm cəm düsturu var. 1-dən n-ə qədər topla, böl 2 vur sayına. Ha bu da n-i vuranda n-ə n en kvadrat + n, bu 2 də aşağı düşür, aşağı düşüb məxrəcə dəyir. İndi bu da o bayaqçı söhbət. Dərəcələr eynidir. Yuxarıda da ən böyük dərəcə 2-dir, aşağıda da ən böyük dərəcə 2-dir. Onda yuxarıda ən böyük dərəcənin əmsalı 1-dir. Aşağıda da ən böyük dərəcənin əmsalı 2-dir. Olur 0.5. Qədər getdi. Burada da hər tərəfi bölürsən 3 üssü n-ə. 3 üssü n-ə böləndə hər tərəfi hər tərəfi 3 üssü n-ə bölürsən onda bu 1 olur 1 - 2/3-dir. Burada da bunlar gedir 2 - 1/3-dür. Bu ədəd böl sonsuzluq sıfıra gedir, qaldı 2-dədir. Burada Sn nə deməydi? Sn eee deməli ədədi silsilə verib, Sn ədədi silsilə düsturuna görə 2a1 + d vurulsun n - 1 / 2 vur n deildi. Gətilib burada a1-in yerinə 4 qoyanda 2-ni vuranda 4 də 8, d-ni yerinə 8 qoyanda 8n - 8 / 2 vur n. Burada da 8n-i 2-yə böləndə 4n 8-lə -də, də 8 gedir də. 4n vur n o da 4n kvadrat. Gördünüz? Yəni qeyri-adi kimi görsənir, halbuki çox asan bir şeydir. Onda oldu SN oldu 4n kvadrat, aşağıda da kvadratı atsanda n kvadrat + 2 2nin 4n + 4. Yenə də dərəcələr eynidir. Yuxarıda da dərəcə 2dir, aşağıda da dərəcə 2dir. Yuxarıda ən böyük dərəcənin həmsalı 4dür, aşağıda da ən böyük dərəcənin həmsalı 1dir. Yəni dedim axı, dərəcələr eyni olanda yuxarıdakı sürətdəki ən böyük dərəcənin həmsalını məxrəcəki ən böyük dərəcənin həmsalına bölürsüz. Bu da həmin sualın eynisidir. Bu da həmin sualın eynisidir. Şunu qətərdi. Bax limit budur. Gördünüz bayaqdan, yəni heç 15-20 dəqiqə çəkmədi. Həmsə görə, hər hansının mənası, yəni ardıcıllığın limiti asaldır. Sizə düşən hissə asaldır. 15-20 dəqiqə, yarım saat üzərində çalışsa çox rahat həll edəcəksiniz. Amma o funksiyanın limitində bir az çətinlik var. O da sizə düşəsi deyil də, blokda düşəcək, buraxda yox. Həç yəni, sifahi bir sual. Yəni əslində düşməyi sizə asır, sərf eləyir. İndi mən burada izahlarımı verdim. Siz də özünüz bir adı təzə topluda özünüz də bir balaca baxıb özünüz üçün dəqiqləşdirərsiz. Və sala. Dardı getdi. Bax, fırlanma isimləridir, çox üzlüdür, fəzadır. Hamısının izahlarını vermişəm, göndərmişəm. Düşmüş sualların göndərmişəm onların. Hamısının işləyirsiz onları. Yəni hər şeyi demişik də. Ehtimaldır onda indi ee izahlarımı vermişik, bir dənə qalı testi onu da bitirəcəyik, sınağımda göndərəcəm. Loqarifmanda bitirdik, vəsalam, kompleksdə işləmişik, vəsalam. Yəni heç nə qalmayıb. Bir dənə bu təkrarlayın, zəif bildiklərinizi daha da mükəmməlləşdirin ki, ə, yəni özünüz bilirsiz də hara zəifdir, hara güclüdür. Düsturları təkrarlayın eləyin. Və bu şəkildə. Uşaqlar uğurlar sizə, sağ olun. Eee sağ olun, sağlamat qalın. Növbəti dərsə qədər ehtimaldan mən ehtimalı başdın işləməyə, başdın işləməyə. Mən sizə elə bil seçəcəm, deyəcəm ki, məsələn, bunlara ehtiyac yoxdur. Bunları işlətməsiniz, amma siz başdın işləyin. İnşallah indi bir azdan canlıda açacağam, canlıyə də qoşularsınız, orada da suallar işləyəcək. Sağ olun, uğurlar.